Bu yeni mutasiyanın daha çox yoluqdurucu olması ilə bağlı məlumatları diqqətinizə çatdırmaq istəyirəm. İlkin olaraq Cənubi Afrikada aşkar olunmuşdur və xəstəlik simptomları olan şəxslərdən götürülən testlərdə pozitivlik faizinin artması müşahidə olunmuşdur. Lakin bunun omikron adı verilən bu yeni mutasiyaya bağlı olması, yoxsa hansı bir başqa epidemioloji səbəbinin olması məsələsi hələ də aydınlaşdırılmaqdadır. Bugünkü gündə omikron mutasiyasına bağlı xüsusi simptom aşkarlanmamışdır. Daha çox tələbələrdə və gənc şəxslər arasında yayıldığına görə bildiyimiz kimi bu yaş qrupunda olan insanlarda xəstəliyi yüngül və orta ağırlıqda keçirirlər. Xəstəliyin ağır gedişatı ilə bağlı məlumatların analiz olunması isə günlər və hətta həftələr çəkə bilər. Təkrari yoluxma halları daha əvvəlki mutasiyalardan fərqli olaraq omikron ştamında daha yüksək olacağı gözlənilir. Yəni, daha əvvəllər COVID-19 keçirilən şəxslərin asanlıqla yeni ştamada, yeni mutasiyada yoluxma ehtimalı yüksək olduğu bildirilir. Hazırda mövcud olan istifadə etdiyimiz peyvəndlər xəstəliyin ağır gedişatına qarşı və ölümün qarşısını almasında kifayət qədər qoruyucudur və effektivliyini qoruyub saxlanmaqdadır.